Salam, hər vaxtınız xeyir dostlar. Bu gün sizlərə dünyanın ən böyük təyyarəsi olan Antonov An-225 təyyarəsi haqqında danışacağam. Əslində dünyanın ən böyük təyyarəsi hansıdır sualını versəniz, ehtimal ki, fərqli cavablar işlə bilərsiniz. Bunun da səbəbi təyyarələrin təyinatına uyğun olaraq da cavabların dəyişməsidir. Məsələn, ən böyük sərnişin təyyarəsi Airbus A380 təyyarəsi, gövdə həcminə görə ən böyük təyyarə Airbus XL Beluga təyyarəsi, qanad uzunluğuna görə də ən böyük təyyarə Stratolaunch təyyarəsi hesab edilir. Amma 84 metr uzunluğu 285 ton çəkisi ilə dünyanın ən böyük təyyarəsi ünvanı An-225 kargo təyyarəsinə məxsusdur. Təəssüflər olsun ki, Rusiya-Ukrayna müharibəsi bu təyyarədən də yan keçmədi və rusların Qastomel hava limanını vurması nəticəsində təyyarə ağır ziyan gördü. Bu xəbər aviasiya həvəskarlarını kədərləndirdi. Çünki An-225 təyyarəsi təkcə Ukrayna üçün yox, dünya ölkələri üçün də simvolik bir dəyərə sahibdir. Məhz bu səbəbdən də Ukrayna rəsmiləri təyyarənin yenidən restorasiya edilməsini, yenidən havaya qalxmasını planlaşdırır. Amma bu o qədər də asan deyil, çünki təyyarə daha istehsal olunmur. Bu da o deməkdir ki, onun detallarını tapmaq çətin olacaq. Bunun üçün xüsusi sifarişlər vermək lazımdır və xüsusi sifarişlə gətirilən detalların qiyməti də baha olacaq. Qeyd edilir ki, Ukrayna bu layihəyə 500 milyon dollar ayırmaq istəyir, amma hal-hazırda müharibə vəziyyətində olan Ukraynanın iqtisadi vəziyyətini də nəzərə alsaq, tez bir zamanda bu prosesin həyata keçirilməsinə inanmaq çətindir. Qeyd edim ki, SSRİ dövründə 2-ci An-225 təyyarəsi də istehsal olunurdu, lakin SSRİ-nin dağılması ilə bu təyyarə də yarımçıq qaldı və hal-hazırda 65-70% tamamlanan bu təyyarə Kiyev zavodunda saxlanılır. Və müharibə tez bir zamanda bitərsə, vurulmuş təyyarənin sağlam olan, yararlı olan detalları istifadə olunmaqla o yarımçıq qalan təyyarə tamamlanıb istifadəyə verilə bilər. An-225 təyyarəsi 2020-ci ildə ölkəmizə də gəlmişdi və Bakıdakı Heydər Əliyev adına hava limanına eniş etmişdi. Yeri gəlmişkən qeyd edim ki, Heydər Əliyev adına hava limanı dünyadakı tək-tük hava limanlarından biridir ki, belə nəhənglikdə təyyarələrin enməsi üçün uyğun enmə zolağına sahibdir. SSRİ dövründə Sovet mühəndislərinin gələcəyə istiqamətlənmiş düşüncələri günümüz mühəndisliyinə də önəmli töhfələr vermişdir. Məsələn, onların TU-144, TU-160, Ekranoplan kimi layihələrini nəzərdən keçirdiyiniz zaman onların biraz da müsbət mənada dəli olduğunu fikirləşə bilərsiniz. Onlar hər sahədə hər şeyin ən yaxşısına nail olmaq üçün çalışırdılar. Və bu da onları Amerikanın ciddi rəqibi halına gətirmişdi. Belə ki, soyuq müharibə dövrlərində SSRİ və Amerika müxtəlif sahələrdə olduğu kimi kosmik sahədə də yarışırdılar. Bugün SSRİ aya kosmik raket göndərirdisə, sabah Amerika göndərirdi. Birisi gün Amerika bir kosmik raket inşa edirdisə, o birisi gün SSRİ inşa edirdi. Belə-belə rəqabət aparırdılar. Və bu rəqabətin nəticəsi olaraq da Buran kosmik gəmisi və energiya daşıyıcı raketi istehsal edilmişdi. Buran kosmik gəmisi Amerikalıların Space Shuttle layihəsinə cavab olaraq yaradılmışdı. Bu kosmik gəmi müasir cihazlarla təchiz edilmişdi, amma bir problem var idi. Kosmik gəmini 1500-2000 km məsafədə yerləşən Baykonur kosmodromuna aparmaq problemi. Bunun üçün əvvəlcə yerüstü və suüstü nəqliyyatdan istifadə etmək təklifi verildi, amma bu zaman yeni yolların çəkilməsi lazım gəlirdi, tunellərin genişləndirilməsi lazım gəlirdi, mövcud körpülərin yenidən qurulması lazım idi, elektrik naqillərinin yuxarı qaldırılması lazım idi. Bunun kimi bir digər problemlər ortaya çıxırdı. Daha sonra çatdırılmanın hava yolu ilə həyata keçirilməsi qərarı alındı. Bunun üçün əvvəlcə Mi-26 helikopterindən istifadə olunması təklif edildi. Lakin bu da uyğun olmadı. Daha sonra Sovet hökuməti texniki elmlər doktoru olan mühəndis Oleg Konstantinoviç Antonova müraciət etdi. O dövrlərdə Antonov bir digər yük təyyarəsi olan An-124 Ruslan üzərində işləyirdi. Amma bu təyyarə nəinki hazır olmaq, hələ sınaq testlərini həyata keçirməmişdi. Və Rus mühəndisləri bu təyyarə ilə yanaşı yeni dünyanın ən böyük təyyarəsi olan An-225 layihəsinə başlamışdılar. Və ən geci 4 il ərzində təhvil veriləcəkdi. Əslində, təyyarənin 2 il ərzində təhvil verilməsi nəzərdə tutulurdu, amma bir sıra gecikmələrdən dolayı bu təyyarə, An-225 təyyarəsi 4 il ərzində təhvil verildi. Bu müddət ərzində isə Sovet hökuməti tələsirdi, tezliklə kosmik gəmini kosmodroma aparmalı idi. Bunun üçün isə Miyasov dizayn bürosuna müraciət etdi
və Atlant 3M ağır bombardman təyyarəsindən istifadə edərək kosmik gəminin detallarını kosmodroma apardı. Ümumilikdə götürsək, Antonov firmasının istehsal etdiyi təyyarələr o zamanlar Amerikalıları çox-çox geridə qoyurdu. Məsələn, An-22 Antey təyyarəsi var idi ki, bu təyyarə dünyanın ilk ən geniş gövdəyə sahib təyyarəsi idi. Yeni istehsal olunacaq An-225 təyyarəsində cüt quyruq dizaynından istifadə edildi, əlavə olaraq da quyruğa şaqlı quyruq stabilizatoru əlavə edildi. Bu sayədə təyyarənin üzərində kosmik gəmi kimi ağır yüklərin daşınması mümkün olacaqdı. 1988-ci ildə An-225 Mirya təyyarəsi ilk uçuşunu həyata keçirdi və Baykonur kosmodromuna indi, 90 tonluq kosmik gəmini kürəyinə alaraq bir sıra uçuşlar həyata keçirdi, sonra Fransada Paris Air Show sərgisinə üst tutdu. Burada izləyicilər təyyarəni böyük heyranlıqla qarşıladılar və An-225 təyyarəsi izləyicilərin böyük rəğbətini qazandı. Hətta bəzi təyyarə istehsalçıları bu təyyarənin sərnişin təyyarəsi versiyasını da istehsal etmə təklifini irəli sürdülər. Belə olduğu halda An-225 təyyarəsi 1600 nəfərə yaxın sərnişin daşıya bilərdi. Amma 1991-ci ildə SSRİ dağıldı və hökumət kosmik sahəyə olan büdcəni dayandırdı, Antonov firması iflas etdi və An-225 təyyarəsi istifadədən çıxarıldı. Bunun bir digər səbəbi də bu təyyarənin istifadəsinin çox baha başa gəlməsi idi. İstifadədən çıxarıldıqdan sonra onun təyinatına uyğun olmayan yerlərdə istifadə edilməsi nəzərdə tutulurdu. Məsələn, bir sıra şirkətlər onu 3 mərtəbəli sərnişin təyyarəsi kimi istifadə etmək istəyirdilər. Bir digərlər onu varlı təbəqənin qumar oynaması üçün bir məkan halına gətirmək istəyirdi. Bir digərlər də onu ticarət mərkəzi etmək istəyirdilər. Lakin bunların heç biri baş tutmadı. Bu ərəfələrdə qərb ölkələri yük daşımalarını Boeing 747 təyyarəsi ilə həyata keçirirdi. Amma hərdən elə yüklər olurdu ki, Boeing 747 təyyarələri bu yükləri daşıya bilmirdi. Bu səbəbdən də Avropa ölkələri artıq Antonov firması ilə yaxınlaşmağa başlamışdılar. Belə ki, bir İngiliz firması Antonov firması ilə müqavilə imzalanmışdı və tezliklə An-124 təyyarəsi nəinki Avropa ölkələri üçün dünyanın dörd bir yanında daşımaları həyata keçirəcəkdir. Və belə də oldu, Antonov müxtəlif yerlərdə çox ağır yükləri daşımağa başladı. Hər şey qaydasında gedirdi, əla idi, amma təyyarənin bir mənfi xüsusiyyəti var idi. Yanacağı su kimi içirdi. Belə ki, təyyarə 1 saat ərzində 4-5 min dollarlıq yanacaq sərf edirdi. 90-cı illərin sonlarına doğru Avropa ölkələri çəkisi 150 tondan çox olan yüklərin daşınması üçün Antonov firmasına müraciət etdi. Lakin artıq An-124 təyyarələri bu tip yüklərin daşınması üçün uyğun deyildi. Belə olduğu halda da şirkət rəhbərliyi An-225 təyyarəsinin bu tip yükləri daşımaq üçün uyğun olduğu qərarına gəldi. Təyyarənin restorasiyası üçün 20 milyon dollar pul ayırdı və keçmişdə təyyarənin istehsalında iştirak etmiş mühəndisləri, texnikləri, test pilotlarını təzədən bir araya topladı və An-225 təyyarəsi üzərində restorasiya işlərinə başladı. Təyyarənin elektronik cihazları zamanın ən yeni cihazları ilə əvəz edildi, 6 mühərrik yeniləri ilə dəyişdirildi ki, bu mühərriklər ümumilikdə 1,5 milyon newton güc istehsal edə bilirdi və təyyarə bir daha kosmik gəmi daşımayacaqdı, mülki aviasiyada istifadə ediləcəkdi və bunun üçün də sertifikat aldı və xidmət etmək üçün hazır hala gəldi. Təyyarənin 45 metrlik gövdəsi içərisində bir ədəd Boeing 737 təyyarəsi yerləşirdi. Bu səbəbdən də Boeing şirkəti təyyarə gövdələrin çatdırılması üçün An-225 təyyarəsindən istifadə edirdi. 6-7 nəfərlik ekipaja sahib təyyarənin uzunluğu 84 metr, qanad genişliyi 88 metr, hündürlüyü isə 18 metr təşkil edir və təyyarənin boş halda çəkisi 285 ton, qaldırdığı yükün çəkisi isə maksimum 250 ton təşkil edir və təyyarə ümumilikdə 640 ton maksimum qalxma ağırlığına sahibdir. 6 ədəd D-18 T-Progress mühərriyindən istifadə edən təyyarənin maksimum sürəti saatda 850 km, xidmət tavanı isə 12 min metrə qədər dəyişir və daşıdığı yükün çəkisindən asılı olaraq da mənzili 14 min km təşkil edir. An-225 Mirya ümumilikdə 150-yə yaxın rekorda sahibdir. Belə ki, maksimum qalxma ağırlığından tutmuş, daşıdığı ən ağır yükə qədər bir çox rekordlara imza atmışdır. Və ümid edirəm ki, tez bir zamanda bu təyyarə yenidən inşa edilər, müharibə bitər, yarımçıq qalmış təyyarə yenidən inşa edilər və bu zaman vurulan təyyarənin sağlam hissələrindən də istifadə olunar
və zaman keçər, bu təyyarə yenidən havaya qalxar. Bir zaman da olar ki, ölkəmizə gələr, Bakıya gələr və mən də o zaman bir imkan tapıb bu təyyarəni canlı olaraq sizlər üçün çəkib paylaşaram. Həqiqətən də bu təyyarəni həm yaşadığı keçmişinə görə, həm də böyüklüyünə görə aviasiyanın ağsaqqalı olaraq adlandırmaq olar. Bəs siz bu təyyarə barədə nə düşünürsünüz? Sizcə bu təyyarənin mənfi xüsusiyyətləri varmı? Varsa nələrdir? Şərhlərdə fikirlərinizi bildirməyi unutmayın. Hə bir də, növbəti videom nə haqqında olsun, onu da yazmağı unutmayın. Gələn videolarda görüşənə dək, hələlik.